göstərib və hətta deyir əlindən çıxa bilmirdim, boğulurdum. Qonşular gəlib qurtarıb, onda xanımda bir travma qalıb. Əslində Aynur müəllimlə ailə psixoloq dəstəyə alsalar həll olunan problemdir. Biz çalışaq o zaman, görək gətirə biliriksə. Çünki biz də ailələrin dağılmasının qəti əleyhinəyik. Ailələr dağılmasın, maksimum qurtarmağa çalışır. Yəni, corab yumaqla bu şey üstündə adam boşanmaz. Nə dərdlər var? Valla, bir də bu yeni çıxıb. Bəli. Yəni, qadınsan, ailən varsa corabını da yuyacaqsan. Hələ dədən, babadan nənələrimiz nə deyirdi? Ayağının kirini də, suyunu da içəcəksən. Valla. Yeri gəlmişkən, yeri gəlmişkən tədirlənənlərə məsləhətim var. Qızdan soruşun ki, corabımı yuyasdan yox. Yox, bunu yəni nənə babalar deyirdi ki, kişinin ayağını... Deyirəm, kişiləri şımartırsınız çox. Bilirsinizmi, mən dedim ki, az öncə burada çox təsirli anlar yaşandı. Əmək